Profesor Əbdüləlizadə İnsan və Cəmiyyət dərsliyinin müəllifidir. Orta ümum təhsil məktəblərində bir vaxtlar 9 və 10-cu siniflər üçün tədris olunan fən var idi: İnsan və Cəmiyyət. Üzərində məşhur fransız heykəltəraş Auguste Rodin'in ərsəyə gətirdiyi mütəfəkkir abidəsinin təsviri yer alırdı. Yadınızdadırmı? Bu dərsliyin həm müəlliflərindən biri Professor Əbdüləlizadədir. Həmin kitab ilk dəfə 1989-cu ildə nəşr etdirilib. Ötən əsrin 80-ci illərində Azərbaycan məktəblərində psixoloji xidmətin təşkil edilməsində eksperimentlər aparılırdı. Bakı eksperimentləri adı ilə məşhurlaşan bu prosesdə Əbdüləlizadə də iştirak edib. Azərbaycanda psixologiya elminin inkişafında əvəzsiz rol oynamış professor burada elmi məsləhətçi qismində öz dəstəyini göstərib. Bu eksperiment zamanı məktəblərdə ailə həyatının etikası və psixologiyası adlı fən tədris edilirdi. Əbdüləlizadə yeni pedaqoji təfəkkür konsepsiyası çərçivəsində bir üsul da təqdim edib. O, müəllim-şagird münasibətlərinə xüsusi diqqət çəkib. Burada demokratik müəllim üslubu və yeni biliyi kəşf etməyə, yaradıcılıq keyfiyyətlərinə qadir şagird məzmunu qeyd olunub. Müasir dövrdə də həyata keçirilən təhsil konsepsiyası onun hazırladığı üsullara əsaslanır.